وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الحمد لله والصلاة والسلام على رسول الله وبعد. Dəyərli müsəlmanlar, bugünkü dərsimiz Allah subhanahu wa ta'alanın Əl-Həmidu ismi barəsindədir. Bu isim Quran-ı Kərimdə 17 dəfə varid olmuşdur. Bu ayələrdən biri Fatir surəsi 15-ci ayədir. Allah Teala buyurur: "Yə eyyuhannasu entumul fuqara'u ilallah vallahu huvel ganiyyul hamid." Əl-Əyə. Allah Teala buyurur ki: "Ey insanlar, siz Allah'a möhtaçsınız. Allah isə zəngindir, tərifə layiqdir." Həmsinin Allah Teala'nın Əl-Həmid ismi Əl-Həd surəsi 24-cü ayədə, həmsinin Əl-Bəqərə surəsi 267-ci ayədə, həmsinin Loğman surəsi 12-ci ayədə və başqa ayələrdə, dediyimiz kimi 17 ayədə varid olmuşdur. Əl-Həmid isminin mənasına gəldikdə isə, Əl-Həmid, hansı ki, bütün həmd ona məxsusdur, o öz zatında, isimlərində və sifətlərində tərifə layiqdir və isimlərin ən gözəlləri, ən gözəl isimlər ona məxsusdur və həmçinin sifətlərin ən kamil olanı ona məxsusdur. Və sonra isə bilməliyik ki, həmd, yəni sifətlərin ən geniş olanı və təriflərin ən ümumi olanıdır və ən əzəmətli olanıdır. Çünki Allah Taalanın, Allah Tabaraka və Taalanın bütün isimləri həmddir, bütün sifətləri, feilləri, hökmləri, onun ədaləti, onun düşmənlərindən intiqam alması və həmçinin onun fəzli, lütfü, ehsanı, yəni öz övliyalarına, öz yaxın bəndələrinə olan yaxşılığı və həmçinin onun yaratması və onun əmri və bütün bunlar hamısı onun yəni həmdi ilə ərsəyə gəlir və Allahın həmdi ilə meydana çıxır və zahir olur. Və bütün bunlardan olan məqsəd, qayə Allahı həmd etməkdir və beləcə Allah Subhanahu wa Taala'nı yəni həmd etmək bunun qayəsi və zuhur etməsinin səbəbidir. Və Allahı həmd etmək hər bir şeyin əslidir, ruhudur və hər bir şey onun həmdi ilə var olmaqdadır. Həmçinin Allah Taala'nın yəni həmdinin varlıqlar içərisində yəni cərəyan etməsi və həmçinin bunun əsərlərinin ortaya çıxması, bunun izlərinin ortaya çıxması bəsirətlə və gözlərlə də müşahidə olunan bir şeydir. Sonra isə müəllif Hafizahullah Şeyxülislamın İbn Teymiyyənin sözlərini gətirir və onun həmd barəsində Həmdin iki növ olması barəsində sözünü qeyd edir, deyir ki, وَالْحَمْدُ نَوْعَنْ və deyir ki, həmd iki cürdür. Birinci həmd növ olan həmd, həmdün alə ihsanihi ilə ibədihi və huva minə şükür və deyir, birinci növ Allahın öz qullarına etdiyi yaxşılığa görə həmd etməkdir ki, bu da şükür etməkdən sayılır və həmdin digər növü isə Allah subhanahu wa ta'alanın yəni sifətlərinin kamilliyi, yəni özlüyündə sifətlərinin kamil olmasına görə onun haqq etdiyi həmddir ki, bu da yalnız Allaha aid olan yəni Allaha aid olan onun nəfsin yəni Allahın özlüyündə həmdə layiq olması ilə əlaqədardır. Bu elə bir həmddir ki,
bu yalnız kamillik sifətləri ilə vəsf olunan varlığa aiddir ki, o da Allah subhanahu wa ta'aladır. Birinci növə izahına gəldikdə isə dedi ki, həmdün alə ihsanihi ilə ibadihi. Allah Taalanın, yəni öz qullarına etdiyi yaxşılığa görə həmd eləmək ki, deyir ki, çünki nemət verənə həmd etmək, onu tərifləmək bu, yəni nemətin gərəkdirdiyi şeylərdəndir. Və deyir, bütün nemətlər Allahdandır və bu növ olan həmdin, yəni yaxşı və facir qullardan, yəni bütün məxluqlardan görmək mümkündür. Həmçinin mömindən və kafirdən də yəni Allahın yəni ətasının genişliyi, bəxş etməyinin genişliyi və onun nemətlərinin çoxluğu və yəni yaratdıqlarının gözəlliyi və qullarına ikram etməsinin gözəlliyini və həmçinin Allah Taalanın onlara rəhmətinin genişliyi, onlara yaxşılıq etməsi, onlara lütfkarlıq etməsi, həmçinin yəni çətinlikdə olanların dualarına cavab verməsi və s. hallarda və həmçinin onların kədərlərini aradan qaldırması və s. aləmlərə rəhmət etməsi və s. bir çox qeyd olunması məsələlərin hər birində Allaha həmd etmələri də bu qismdən, bu baba daxildir. Amma Allahu Teala ikinci növ həmdis, həmdin izahına gəldikdə isə yəni Allahu Teala'nın özü özlüyündə sifətlərinin kamil olmasına görə gərəkən, edilməsi gərəkən həmd isə bu barədə müəllif deyir ki, fə əmru mutavatir. Yəni bu yəni çox tərəfdən yəni görünən bir məsələdir. Çünki Allah Taala deyir Quran-ı Kərimdə özü özünü tərifləmişdir. Onun aləmlərin Rəbbi olması olduğu üçün öz özünü tərifləmişdir və həmçinin tək bir ilah olduğu üçün və həmçinin isimlərinin kamilliyinə və sifətlərinin əzəmətinə görə özünü tərifləmişdir və həmçinin özü özünü ona yaraşmayan övlad götürmək və ya ortağı olması, şəriki olması və yaxud da hansısa bir qula ehtiyacının olmasından, bütün bunlardan uzaq və bəri olması barədə özünü tərifləmişdir. Necə ki, Allah Taala Əl-İsra surəsi 111-ci ayədə buyurur və qudil həmdu lilləhi ləzi ləm yəttəxid vələdən və ləm yəkun ləhu şərikun fil mülki və ləm yəkun ləhu vəliyyun minəz-zül və kəbbirhu təkbira. Əl-əyə. Və Allah Taala bu ayədə buyurur ki, de, özünə heç bir övlad götürməyən, mülkündə heç bir şəriki olmayan, aciz qalmamaqdan ötürü özünə kömək edəcək heç bir dosta möhtac olmayan Allaha həmd olsun. Onu tərifləyərək uca tut. Həmçinin Əl-Cəsiyə surəsi 36-37-ci ayələrdə Allah Taala öz əzəməti və hegemonluğunu yəni özünün əzəmətli və məxluqat üzərində hegemonluğu olmasına görə özünü tərifləmişdir. Həmçinin Allah Taala Qasas surəsi 70-ci ayədə yəni dünya və axirətdə həmdin, tərifin ona məxsus olduğunu qeyd etmişdir. Həmçinin göylərin və yerin Allaha məxsus yəni özünə məxsus olmasını qeyd edərək özünü tərifləmişdir. Səbə surəsi 1-ci ayə və bir çox ayələrdə və sonra müəllif Hafizəhullah deyir ki, Allah Taala yəni onun tərifi həmd sözü Quran-ı Kərimdə 40-dan çox yerdə keçir və bəzilərində həmdin səbəblərini yəni
cəm etmişdir, buna toxunmuşdur. Bəzilərində isə həmdin səbəbləri, yəni bu həmdin tərifin səbəblərini ətraflı şəkildə qeyd etmişdir. Və sonra isə müəllif Hafizəullah deyir ki, amma həmdin səbəblərini, tərifin özünü tərifləməsinin, Allah Taalanın özünü tərifləməsinin səbəblərini ətraflı şəkildə qeyd etdiyi ayələrdən Allah Taala buyurur: "Və qalul hamdulillahi-llazi hadana li hada və ma kunna linehtediya laula an hadanallah." Əl-Əraf surəsi 43-cü ayədə Allah Taala buyurur. Yəni bizi buna yönəldən Allah'a həmd olsun, təriflər olsun. Əgər o bizi buna yönəltməsəydi, biz buna özümüz yönələ bilməzdik. Və bu ayədəki məna, müəllif deyir ki, cənnətə daxil olmaq nemətidir ki, buna görə Allah'a həmd olunmuşdur bu ayədə. Növbətli ayə isə Əl-Müminun surəsi 28-ci ayədir. Burada da həmdin səbəbi ətraflı qeyd olunmuşdur və ayə belədir: فَقُلِ الْحَمْدُ لِلَّهِ الَّذِي نَجَّانَ مِنَ الْقَوْمِ الظَّالِمِينَ və deyir ki, bizi zalım bir qövmdən xilas edən Allah, de ki, bizi zalım bir qövmdən xilas edən Allaha həmd olsun. Və bu ayədə də düşmənlər üzərində qələbə çalmaq və onların şərindən salamat qalmağa görə Allaha həmd etmək vardır. Növbətli ayə isə Ğafir surəsi 65-ci ayədir. Ayə belədir: Fəd'uhu muxlisina lahuddin fəlhamdülillahi rabbil aləmin. Deyir, elə isə dini Allaha xalis edərək onu çağırın, ona ibadət edin. Həmd aləmlərin Rəbbi olan Allaha məxsusdur. Və deyir ki, bu ayədə də yəni həmdin səbəbi tövhid və ixlasla yalnız Allaha ibadət etmək nemətinə görədir. Və deyir ki, bu barədə, ümumiyyətlə həmd barədə ayələr çoxdur və həmdin səbəbi qeyd olan ayələr çoxdur. Həmçinin müəllif sonda deyir ki, və Allah Taala öz kitabını həmd ilə başlamışdır, təriflə başlamışdır və bəzi surələri də həmd ilə başlamışdır və öz yəni yaratdıqlarını həmd ilə yəni yaratmışdır və həmçinin buna həmd ilə son vermişdir. Yəni həmd ilə buna xitam etmişdir. Və deyir ki, "Fələhul hamdu əvvələn və axirə, və ləhuş şükrü zahirən və batinə, və huvəl hamidul məcid." Və deyir ki, əvvəldə də, sonda da ona həmd ona məxsusdur və zahirən və batinən də, yəni gizlində də, aşkarda da şükür ona məxsusdur və o şanı ucadır və tərifə layiqdir. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.